Müdafiə Nazirliyinin rəsmisi danışdı. Düşmən tanklarla gəldi. Ətraflı videoda. Xəbərə keçməzdən əvvəl kanala abunə olub videonu bəyənin. Videonu hazırlanmaq saatlar alır, abunə olmaq saniyələr. Müdafiə Nazirliyinin rəsmisi erməni diversantlarının əsas məqsədini açıqladı. Ermənistan tərəfi mayın 27-si saat 03:00 radələrində Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində kəşfiyyat diversiya qruplarının törətdiyi təxribatları ört-basdır etmək məqsədi ilə həmişə olduğu kimi yenə də yalan məlumat yayıb. Ermənistan əskərləri Kəlbəcərin yuxarı ayrım kəndi ərazisində tərk silah ediliblər. Eyni zamanda tank birləşmələri daxil olmaqla ön xəttə qüvvələri konsentrasiya ediblər. Bu sözləri Müdafiə Nazirliyinin mətbuat katibi polkovnik leytenant Anar Eyvazov deyib. O bildirib ki, sərhədimizi keçərək ərazimiz daxilində min işlərini aparmağa və təxribat əməllərini törətməyə cəhd göstərən diversiya qrupunu ermənilər gün mühəndis istehkamçılar kimi qələmə verir. İç xəbər olaraq bu xəbəri diqqətdə saxlayacağı sizdə anında cəbhədən gələn vacib xəbərlərdən anında xəbərdar olmaq üçün kanala abunə olun.